Əgər bir millətin fəlsəfə və ədəbiyyat kitabları həssas, xəyalpərvər, lalbəli qələmlərlə yazılmışsa, şübhə yox ki, o millət o nəsil cərəyanla qapılıb da həp o yolda hərəkət edər və mümkün deyil, selə qarşı üzə bilməz. Məsələn, bir gənc bir şeir, bir hekayə, bir roman, bir tarix, bir faciə oxuyacaq olarsa, dərhal özünə ruhdaş, məsləkdaş olmaq üzrə bir qəhrəman seçər və o ruhda yaşamağa çalışar. Və bu yazılan əsərlər isə adətən aləmşümul bir müəllim yerinə keçər, oxucuların ruhuna nüfuz etməyə başlar. İşte belə əsərlər zərərli, əxlaqsız, gevşək bir mövzu təqib edərsə, keçdiz bütün oxucularını da zəhərləmiş olar. Hüseyin Cavid. Bakı 1918-ci ilin mart ayı. İsmailiyyə binasında Açıq Söz qəzetinin mətbəəsində Cavidin yenicə çapdan çıxmış 8000 nüsxə kitabı ilə yanaşı bütün Azərbaycan yanır. Bolşevik və daşınan hərbi qüvvələri Azərbaycan türkünün heysiyyətini, yaddaşını, kitablarını yandırır. 1918-ci ilin mart ayında erməni silahlı birləşmələri təkcə Bakıda 12 min nəfər günahsız vətəndaşımızı qətlə yetirir. Bu, 1918-ci ilin bir ayında və yalnız Bakıda törədilən qırğınların göstəricisidir. Müasirlərinin Cavid Əfəndi deyə əzizlədiyi Hüseyn Cavidin 36 yaşı var. Şair, dramaturq, müəllim, böyük Azərbaycan ziyalısı, mütəfəkkir filosof. Bakıda Nikolayev küçəsində Təbriz mehmanxanasında yaşayır. Mart hadisələrinin ikinci həftəsi mehmanxanaya basqın eləyən erməni terrorçular burada qonaq olan 60 nəfəri əsir götürür. Cavid də əsirlərin arasındadır. Giro götürülənlərin arasında salamat qalan iki nəfərdən biri, Cavid, saxlandığı Mayılov teatrının binasından qurtula bilir. Təkcə Bakının deyil, bütün dünyanın təhlükəli olduğunu, bütün yer üzündə hamının hamıya qarşı başlanmış müharibəsini Cavid 1918-ci ildə qələmə aldığı, günahkar insanların taley toplusu, bəşəriyyətə xilas imkanlarını nişan verən İblis faciəsində ifadə eləyir. Təbriz mehmanxanasındakı əsirliyindən sonra Cavidin sorağı yenə də Təbrizdən gəlir. Fəqət bu dəfə Azərbaycanın şərəf, ləyaqət və dövlətçilik tarixinin beşiyi Təbriz şəhərindən. 1918-ci ilin ortalarında Hüseyn Cavid Təbrizdə inqilab tariximizin böyük simalarından biri Şeyx Məhəmməd Xiyabaninin nəşr etdiyi Təcəddüd qəzetində yazılar dərc etdirir. ...1918-ci ildə Azərbaycanda çox hadisələr baş verdi. Mayın 28-də dövlət, müsəlman şərqində ilk demokratik respublika, Azərbaycan Xalq Cumhuriyyəti yaradılır. Başqa bir mənəvi dövləti isə Müşkinaz xanımla Cavid Əfəndi qurur. Evlənirlər. Milli hökumətimiz 1920-ci ilin 28 aprelində süquta uğrasa da, Cumhuriyyətin ilk quruluş günlərini yaşadığı bu binada 1920-ci ildən 1937-ci ilə kimi Cavidin ailəsi yaşayacaq. 1937-ci ildə isə mənəvi dövlətimiz süqut edəcək. Hüseyn Cavid 1882-ci ilin 24 oktyabrında Naxçıvanda dünyaya gəlmişdi. Şaxtaxtılı Hacı Molla Abdullanın və Ümmü Leyla xanımın oğludur. Hüseyn əvvəlcə mədrəsədə oxuyur, amma molla olmaq istəmir. Mədrəsə təhsilini yarıda buraxıb, Naxçıvanda görkəmli marifçi Məmməd Dağı Sidqinin yeni üsullu məktəbi tərbiyəsinə daxil olur. Məktəbi tərbiyədən sonra 1902-ci ildə Təbrizdə Talibiyyə mədrəsəsində təhsilini davam elətdirir. Ərəb və fars dillərini mükəmməl şəkildə Cavid orada öyrənir. 1906-cı ildə Cavid Türkiyəyə gedir. Ayın 20-sində sübh vaporumuz Trabzona yanaşdı. Sonra bir yarım sutka, 36 saat birbaşa yol gedib,
Gecə saat 3 yarımda İstanbul boğazına daxil olduq. Boğaz nə boğaz? Allah zaval verməsin. Hüseyin Rasizadə. İstanbulun ədəbi və siyasi mühiti Cavidin gələcək baxışlarının formalaşmasında öz əhəmiyyətli təsirini göstərir. Cavid İstanbulda sadə bir tələbə həyatı yaşamır. Türkiyənin böyük ədəbi simaları ilə sıx təmasda olur. Siratül Müstəqim məcmuəsində şeirlər çap etdirir. Fransızca kitablar oxuyur və Qafqazın gələcəyini düşünür. İstanbul onu uzaqlara aparır. Türk insanının asiman ruhu, yaradana sevgisi Cavidi romantik mədəniyyətin böyük qurucularından birinə çevirir. Lakin hələ İstanbulacan Cavid dövrünün yenilikçi düşüncəyə sahib ziyalılarından biriydi. 1904-cü ildə o, Şərqi Rus qəzetində yazırdı. Filvage diqqət nəzəri ilə baxanda əcnəbilər balon vasitəsilə neçə günlük məsafəni bir saat zərfində elmi sənayət təhsili qüvvəsi ilə uçmağa qadir olurlar. Bunlar bizim üçün böyük mətləblər deyil ki, təəccüb və heyrət doğura. Hətta elm sayəsində insan nəinki yer kürəsini səyahət edə, bəlkə bütün kainatı bir anda seyr etməyə qadir olurmuş. Bizə nə? 22 yaşlı Cavid belə düşünür. Əsrlər boyu təsəvvüf yurdu olan İstanbul və burada seçkin türk filosoflarından biri Rıza Tevfiqin təlimləri sonralar Cavidi türk-islam düşüncəsinin yaratdığı irfan sisteminə qovuşdurur. Bu, Cavidin İstanbul Universitetində təhsil aldığını təsdiq edən vəsiqədir. Cavid İstanbuldan qayıdır. Tiflisdə, Gəncədə, Naxçıvanda, Bakıda müəllimliyi eləyir. Seminariyada, teatr texnikumunda dərs deyir. İçərisində baş qaldıran ruh fırtınası isə onu 20-ci illərdən sonra cəmiyyətin zorla təcrid edildiyi səma duyğularının əfəndisinə çevirir. Hətta yaşadığı sistem, bolşevik əxlaqsızlığı, mənəviyyatın süqutu onu özündən ayıra bilmir. Onu uzun illər qınıyır, qəhrəmanlarını buradan deyil, uzaqlardan, indidən deyil, keçmişdən gətirdiyi üçün incidirlər. O isə heç nəyə məhəl qoymur. Din dövlətdən ayrılanda peyğəmbəri yazır. Azərbaycanda türklük düşüncəsi siyasi qınaq obyektinə çevriləndə Topal Teymuru səhnəyə çıxarır. Həm də dünyanın halına acıyır. Azərbaycanda 20-ci əsrdə dünyanın iblisi ilə mübarizəsində Cavid tək qalır və dönmür. Onu döndərə, sındıra, sovet şairinə çevirə bilmirlər. Atam olduqca həssas, qayış, səmimi insan idi. O bizim dərslərimizə, mütaliəmizə diqqət yetirir, nəzarətində saxlayırdı. Oxuduğumuz kitabların mövzusu ilə hərənin öz yaşına uyğun kitabları oxumasını həmişə nəzarətində idi. Həm də həssaslığı son dərəcə çox idi. Ona görə ki, o səhərlər bizi dərsə özü yola salardı. Yəni, iş üsulu belə idi. Saat gecə 3-ə qədər işləyir. Bir qədər yatdıqdan sonra səhər 6-ya 7-də ayılırdı. Və biz dərsə gedənə demək olar ki, o bizim səhər yeməyimizi də hazırlayırdı ki, anam yuxudan erkən qalxmasın. Və biz bunu adət eləmişdik. Bu demək olar ki, bizim görünür ki, gələcək bəlli ki, taleyimizlə də, seçəcəyimiz sənətlə də, bəlkə də qabaqçadan maraqlanırdı, düşünürdü. Ona görə ki, mən 4-cü sınıfda oxuyanda atam ərəb əlifbasını mənə öyrətmişdi. Və əlbəttə, bu çox uzaq görənli idi. Mən çox sonralar
Hər dəfə bu əlifbadan istifadə edəndə, xüsusilə onun öz əsərlərini oxuyanda, hər dəfə əlbəttə xatırlayıram. Gözləri zəif olduğuna görə ailə üzvləri boş vaxtlarında ədəbiyyatdan əl istifadə edirsə, o ədəbiyyatı oxuyurdu. Mən xatırlayıram ki, Koroğlu ssenarisini yazarkən çox ədəbiyyat gətirildi. Onların içərisində həm türk dilində var idi, o zaman biz latın əlifbasında məktəbdələr keçirdik. Çox rahatlıqla, əlbəttə, mən onları oxuya bilirdim. Və uzun uzadı onu mütaliə edirdim. Yəni, biz onu bu oxuma qayğısından azad edirdik. Çünki işləyəndə onsuz da gözlər az yorulurdu. Hüseyin Cavidin 20-ci illərdə çəkilmiş fotolarında amiranə bir tənhalıq var. Nə vaxt ki, çoxluğun arasındadır, üzünü yana çevirib. Hətta dostları ilə bir yerdə olanda belə o, ya gələcəkdə, ya da keçmişdədir. Hər halda indidə, bugündə deyil. Onu sevənlər, ətrafında olanlar isə Azərbaycanın son əsilzadə ziyalı nəslidir. Sənətkarın böyüklüyü, yaşadığı mühitin mədəniyyəti ilə ölçülür. Hüseyin Cavid. Yaşadıqları mühitin mədəniyyətini isə onlar bir yerdə yaradırlar. Üzeyir Hacıbəyov, Mirzə Cəlil, Cəfər Cabbarlı, Ömər Faiq Neymanzadə, Seyid Hüseyin, Əhməd Cavad, Müşviq, Yusif Vəzir Çəmənzəminli, Abdulla Şaiq, Abbas Mirzə Şərifzadə, bizim Parnasda həmişəlik sakin olanlar. Milli düşüncənin formalaşması, cəmiyyətə yenilikçi ruhun aşılanması, mənəvi dəyərlərin qorunması onların missiyasıdır. ...1926-cı ilin fevral ayıdır. Bakıda 1-ci Ümumi İttifaq Türkoloji qurultay keçirilir. Bu insanlar Türkolojide söz və nüfuz sahibi olan tarixi şəxsiyyətlərdir. Bu kadrlara diqqətlə baxın. Sizin də 37-ci ildən sonra ilk dəfədir ki, Cavidin canlı təsvirini görürsünüz. Həmin Cavid'dir, səma şairi. Yenə də narahatdır. Gələcəkdəki çox mətləbləri öncə görən Hüseyin Cavid, həyatının bəlkə də ən xoşbəxt məqamlarını belə bir üzüntülü ovqatla yaşayır. Birazdan Azərbaycanda türklük ocağının viran qalacağını, burada iştirak edən insanların əksəriyyətinin məhv ediləcəyini sanki indidən duyur. Türkoloji qurultayın mötəbər qonaqlarından biri isə Milli Azərbaycan düsturunun türkləşmək, islamlaşmaq, müasirləşmək triadasının müəllifi Türkiyədən gələn Əlibəy Hüseynzadədir. Buradakıların hamısı, o cümlədən Əlibəy Hüseynzadə də bilir ki, türkolojidə böyük ədəbi hadisələrdən biri Cavidin yaradıcılığıdır. Cavid, irfan mədəniyyətinin Azərbaycandakı sonuncu dahisidir. Nizamidən, Əhməd Yəsəvidən, Bəktaşı Vəlidən, Rumidən, Yunis Əmrədən, Nəsimidən, Füzulidən keçib gələn irfan düşüncəsi Azərbaycanda Cavid yaradıcılığının timsalında tamamlanır. Yəni, tamamlanmağa məhkum edilir. Qəhrəmanları dünya miqyasında düşünən və hərəkət eləyən faciələri ilə o, Azərbaycan mədəniyyəti tarixində həm də yeni bir dövrün, romantizm dövrünün təməlini qoyurdu. Bu da yarıda qaldı. Cavid məhdud milli çərçivəyə qapanmır. Planetar və böyük şərə qarşı, böyük xeyir düşüncəsi ilə o, müasir ədəbi və ictimai təfəkkür tariximizdə kamil insan, gözəllik və sevgi təliminin yaradıcısı kimi Azərbaycan cəmiyyətinə asiman ruhunu təlqin eləyə bildi. Yaxlaşma dur, çəkil asi. Çünki Beytül Həram demək burası. Daxil olmaq yasaqdır əqyara. Sən ki məhrəm deyilsən əsrara. Cavidin Tanrı ilə öz arasında qurduğu, yaratdığı və müəyyənləşdirdiyi əraziyə Stalin müdaxilə eləyə bilmədi.
xalq düşmənləri Talıblı, Şahbazi, Əli Nazim, Əhməd Cavad və başqalarının uzun zaman cəza görmədən yazıçılar sırasında qala bilmələri faktdır. Atamançı, Qrupbaçı Qarayev, Cəbiyev və başqalarının Musaxanlı, Hüseyin Cavid və başqaları kimi qəddar müsadatçıları öz himayəsinə alması faktdır. Trotskist, faşist Averbaxın və onun bandasının Bakını dəfələrlə öz kontrrevolüsyon səyahətləri üçün seçdikləri faktdır. Yazıçılar İttifaqının bugün belə öz sıralarını Seyid Hüseyin, Salman Mümtaz, Yusuf Vəzir, Sanılı, Hüseyin Cavid və başqaları kimi qəddar burjuva millətçilərindən təmizləməməsi faktdır. Azərbaycan Komünist Bolşevik Partiyasının 13-cü qurultayında Mir Cəfər Bağırovun məruzəsindən. Filminin ssenarisi üçün müqavilə imzalayıb. Müşkinaza birləyən sırğalar almaq istəyir və bu sırğalar Müşkinazın ilk zinət əşyası olacaq. 19 illik evlilikdən sonra ilk gəlinlik sırğaları. Amma iyunun 4-də, yəni bu sevincdən və arzulardan 1-2 saat sonra gecə yarısı Cavidin evində 37-ci ilin fırtınası əsməyə başlayır. NKVD evdə axtarış aparır. Cavid həbs edilir. Və o bir daha bu evə qayıtmır. Bir də heç zaman sevinmir. Müşkinazına brilyant sırğalar ala bilmir. NKVD ona fiziki işgəncələr verməkdən çəkindi, qorxdu. Amma gerçək mənada Çingiz xanı, Atillanı, Cavidi məhv elədi. Yaddaşımızı, əlyazmaları yandırdı. Bu evdən İyunun 4-də Cavid həbs edilmişdi. Gələn nümayəndələr bir neçə saat evi axtardılar. Axtarılmayan yer qalmamışdı. Lakin onların ağlına gəlməmişdi ki, yemək masasının gözləri ola bilər. Və xoş təsadüfdür ki, bu masanın üç gözündə indi Cavid'dən bizə çox nadir əl yazıları qeydlər qalmışdı. Və bunlar əlbəttə son dərəcə qiymətlidir. Onu da demək lazımdır ki, axtarış zamanı sonda yazılmış axtarış protokolunda qanunla bütün əsərlər tək-tək yazılmalı idi. Və o zaman biz Cavid arxivinin nələrdən ibarət olduğunu daha yaxşı bilərdik. Lakin orada onlar qeyd edirlər. Əl yazısı, bir çamadan, kitablar 115 ədəd, fotolar filan qədər. Və biz beləliklə əsərlərin dəqiqliyi ilə adlarını bilmirik. Amma bizə bəllidir ki, Cavidin çap olunmamış, səhnədə qoyulmamış bir sıra əsərləri var idi. Yəni, Atilla, Çingiz xan, İblisin İlhamı, Şəhla, Tellisaz və başqaları. Çox xoşdur ki, biz indi bu əl yazılarına malikik. Adəti üzrə Cavid əsərlərinin mənzum variantından əlavə nəsrlə də yazılmış və vərəqin sol tərəfində nəsirlə, sağ tərəfində isə mənsub.
Ağır qəmim yenilməz xalqımın yenilməsidir. Nələr olur, nələr var, bütün bunlar olduğu kimi bu bədbəxt xalqa çatacaqmı? Nə qədər rəzil insanlar varmış, insan nə qədər alçalarmış. Mərd ölmək, namərd yaşamaqdan üstündür. Zaman gələcək, yazılmamış əsərlərimə, qaranlıq zindanıma xalqım dağlayacaq. Azərbaycana vurulan yara çox dərindir. Əsrlər boyu bu yaralar sızlayacaq. Hüseyin Cavid. İyulun 4-də Bakıdan çıxan qatar yalnız sentyabrın 22-sində Vladivostoka çatır. Bundan sonra oradan da Magadana düşdü və biz Magadandan artıq məktublar aldıq. Son məktub may ayının 27-si 41-ci il idi. Hüseyin Cavid 1941-ci il dekabr ayının 5-də İrkutsk vilayətində Tayşet rayonunun Şevçenko kəndində sürgündə həbsxanada əlillər zonasında şəhid oldu. Sibirin soyğunda başına hansı oyunlarında olmazların gətirildiyini indən belə heç kəs bilməyəcək. Bu isə onun sonuncu məktubudur. Əziz Müşkinaz, əvvəlki ünvanda yaşayıram, sağlamam, bağlama göndərməyin, ancaq səhhətiniz barədə hər yarım aydan bir məktub yazın. Burada bəzən yüzlərlə məhbus azad edilir, yaxud müddətlərini qısaldırlar. Üzülməyin, növbə mənə də çatacaq. Səni, ağıllı bacarıqlı oğlumu və xüsusən əziz, mehriban turancıyımı öpürəm. İşləriniz barədə yazın. Bir daha öpürəm sizi. Hüseyin Cavid, 27 may 1941-ci il. Cavidin ailəsi dünyanın yerüstü cəhənnəmində siyasi dəccalın zülmünə dözərək yaşadı. Böyük istedad sahibi, şair, folklorşünas, rəssam, bəstəkar, ədəbiyyatşünas Ertuğrul 2-ci Dünya Müharibəsində vərəmlədi və 24 yaşında dünyasını dəyişdi. İndi gördüyünüz rəsimlər, dinlədiyiniz musiqi ona, Üzeyir bəyin sevimli tələbəsi Ertuğrul Cavidə məxsusdur. Şinas xanım 1976-cı ilə qədər özünü ərinin, oğlunun ruhuna fəda elədi. Cavidin yavru Turanını qorudu. Turan Cavid isə atasının indi əldə olan bütün əsərlərini fədakar tədqiqatlarının hesabına bərpa etdi. Atamla son görüşümüz evdən gedəndən düz 2 il 1 ay sonra oldu. Yəni 39-cu il iyul ayının 2-sində. Görüş keçilə həbsxanasının həyətində idi. Çox qəribə həsrətlə, çox o nəzərlər heç bir zaman mənim yadımdan çıxmayacaq. Vətənə bir də 100 yaşında qayıdır. 1982-ci ildə cənazəsi Sibirdən gətirilib Azərbaycan torpağına tapşırılır. Ruhu vətənin ərazilərinə bu dəfə həmişəlik gəlir. Bu təyyarə isə sanki Sibirdən yox, uzun və kədərli bir asiman səfərindən dönüb. Heydər Əliyevin siyasi gücü Cavidi vətənə gətirməklə Azərbaycan məfkurəçiliyində yeni bir dövrün təməlini qoydu. İndi Cavid öz abidəsinə, əqbərəsinə, muzeyinə, Azərbaycanına, kosmosdan, Cavid planetindən boylanır. Küçük zərrə ən böyük aləm Tanrı eşqi ilə rəqs edib duruyor. İncə bir rəmzdir o, pək mübhəm.
Hər böyük qəlb o rəmz üçün vuruyor. Bana gülməkdəsiniz gərçi bugün, var yarın sizlər üçün qorxulu gün. O zaman işdə ölənlər dirilir, kim nə yapmışsa cəza çəkdirilir. Şairim bəslədiyim sidq-ü səfa, çırpınıb izlədiyim nur-ı dəha, daima ruhumu oxşar cəbərud, şeir-i ilhamımı dillər mələkud. Ben fəqət hüsn-i xuda şairiyim, yerə inməm də səma şairiyim.